Salam hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun. Hal-hazırda sizinlə sosial şəbəkələrdə sizlər üçün davamlı şəkildə metodikadan suallar paylaşılır. Həmin sualların müəllifi mən Yazgül Hacıyeva. Hal-hazırda həmin sualların sizə video izahını təqdim etmiş oluram. Suallarla bağlı hər hansı bir sual yarandıqda, başa düşmədiyiniz hissə olduqda şərh bölməsində qeyd edin və yaxud da ki WhatsApp və digər sosial şəbəkələrdən belə yaza bilərsiniz, hansı ki gördüyünüz kimi orada suallar bizlər tərəfindən paylanılır. Gəlin baxağın izahlarımıza. Uyğunluğun müəyyən edilməsidir, yeni ixtisasın alınmasıdır, mükafatlandırmaq, tərtif olunmaq. Bunlar hər biri bilir ki, müəllimin hüququdur. Kimsə müəllimi bundan məhrum edə bilməz. Çünki hüquq könüllülükdür, vəzifə məsuliyyətdir. Deyir fikirlərdən hansı yanlışdır? Üfüq inteqrasiya müxtəlif məzmun xətt arasındadır. Bəli, doğrudur. Alt standart hər bir sinifdə tədris olunan fənnin məzmunu davamlı şəkildə inkişafını təmin edir. Bəli. Qiymətləndirmə standartı şagirdin nailiyyət səviyyəsinə qoyulan tələbdir. Doğrudur. Təhsil səviyyəsi üzrə təlim nəticəsi akademik ilin sonunda şagirdin əldə etdiyi nailiyyətləri ifadə edir. Bəli. Sinif üzrə təlim nəticəsi akademik saatın yazır. Akademik saat deyil, akademik ilin sonu üçündür. Ona görə də yanlış oldu nə? Y variantı. Birgə yaşayış qaydasıdır, ayrı seçkilə yol verilməməlidir. Bunların hər biri biz səriştələrdə bilirdik ki, mədəni müxtəlifliyə hörmətdir. Mədəni müxtəlifliyə hörmətdə irqiyə, cinsiyyət, din bir növ tolerantlığın nümayiş etdirilməsidir. Problemi düzgün müəyyənləşdirir, işin mümkün nəticələrini başlamadan görür, məntiqi cəhətdən əsas-əsasız fikri ayırır. Bunların hər birini tənqidi düşüncədə öz əksini tapmış olur. Müəllimin sadaladığı faktların sayını unutmamaq üçün hər bir fikir əlavə edildikdə əl barmaqlarını qatlayan şagird. Həmin say dəftərinə qeyd edir. Artıq nə edib şagirdinin özü üçün öyrənmə metodudur. Şagirdin öz mühitdə kognitiv biliyi var, ona görə də olacaq təşkil etməyə. Ekvatorun şimalında cənubuna ekvator xəttinin üstündə kəsişən materik və okeanları cədvəl şəklində qruplaşdırın. Verilənlərin cədvəl şəklində qruplaşdırılması istənilir şagirddən. Əlbəttə ki, bu konseptual bilikdir, anlamadır, bir də məntiqidir. Sadəcə verilən variantlarda siz bunu tapmamısınız. Diferensial təlimə aid deyil. Diferensial təlimdə biz bilirdik ki, şagirdə fərdi yanaşmalar vardı. Burada bizə deyir, təhsilin bütün şagirdlərin istək və maraqlarına uyğun təşkil edilir. Bəli, bərabər imkanın yaradılması əlbəttə ki, doğrudur. Şagird nailiyyəti izlənilir, təhlil edir, konstruktiv rəyin təmin edilməsi bəli var. Təhsil alanların akademik biliklərinin yoxlanılması, rəqəmli qiymətin verilməsidir. Məqsəd rəqəmli qiymətin verilməsi deyil. Proses komponentini öyrənmə tərzi, məzmun komponentli səviyyə tapşırıqları əhatə etməsi müxtəlif səviyyədə bəli doğrudur. Müəllim tərəfindən mühazirə təşkil edilir, biliklər hazır şəkildə ötürülür, əmr şəklində verilməsi. Bunların hər biri müəllimə yönəlmiş təlim modelidir. Deməli, rəngbərəng yapışqanlı vərəqlər üzərində qeyd götürülməsi, qrafik təsvirlər, məlumatları vizuallaşdırması bu, vizual öyrənmə tərzində malik olan şagirdin xüsusiyyətidir. Yüksək cəlb olunma və ənənəyə uyma. Hər ikisinin bizdən ortaq xüsusiyyəti istənilir. Biz bilirik ki, həm yüksək cəlb olunma, həm ənənəyə uyma bunların hər ikisində də öz əksini tapmış olurdu, hansı ki aşağı səviyyədə. Bir dəqiqə. Burada ənənəyə uyma verib, yüksək cəlb olunma verib. Deməli, müəllimlər, burada əslində bizdən bir hissəyə düşməyib. Normalda biz yüksək cəlb olunma xüsusiyyətini bilirik. Burada tekst yerində yüksək cəlb olunma. Ənənəyə uyma istənməli idi. Ənənəyə uymanın xüsusiyyəti də hansı ki, yüksək cəlb olunmada bilirik ki, yüksək diqqət var, yüksək həvəs var, yüksək bağlılıq var. Şagird neyinsə marağında deyil. Amma sualın yerində ənənəyə uyma düşməlidir. Sürüşüb düşməyib. Ənənəyə uyman xüsusiyyəti nə idi? Aşağı səviyyədə bağlılıq. Klasterin tamamlanması. İnsident üzərində işin xüsusiyyətləri verilib, verilənlərdən hansı ona aiddir, o istənilir bizdən. Ümumiyyətlə, insident üzərində işdə bilirdik ki, real həyat hadisə üzərindən problemin həll edilməsidir. Təqdim edilən insidentlər üzərində tətbiq oluna bilən həll planı düşünməsi istənilir. Elə cavab budur. Əşyaların fərqli standartlı əşyaların hazırlanmasıdırsa, xeyr, insidentdə əşyanın hazırlanması deyil. Ümumiyyətlə, hər hansı bir əşyadan fərqli bir əşyanın düzəldilməsi əşyanın qeyri-adi istifadəsində idi.
Müqayisə öz əksini tapır da Venn diaqramında. Düşün paylaş, düşün paylaş. Elə cütləş üsulundaydı. Mütaliə də insertdəydi. Deməli A variantı. Hangi nömrəli tapşırıq? Tapşırıqda deyilir ki, uyğunluğu müəyyən edin. Təşkil etmiş şagird öyrəndiyini sistemləşdirməsi üçün sual verir. Artıq sualı veribsə, o, sual vermə qaranlıq qalan məqamı soruşur. O siz düşünməyin ki, öyrəndiyini sistemləşdirmək üçün. Ona görə də orada metakognitiv biliklə əlaqəli deyil. Manipulyasiya da bəli təlimat əsasında doğrudur. O, digərində deyil, şagird forma cədvəlini əzbər bilir, mükəmməlçilik var. Xarakterizə etmədə yazıb ki, gün rejimi düzgün planlaşdırır. O, xarakterizə etmədə deyil. O, təşkil etmədədir. Orada artıq şagirdin metakognitiv biliyi var. Özü üçün bir plan hazırlayıb. Növbəti, cədvələ əsasən doğru fikir müəyyən edin. Sinxron dərslər virtual platforma seçilməsi məqsəd uyğundur. Bəli, canlı onlayn dərsini proseduru tətbiq etmək məqsəd uyğundur. Doğrudur. Müəllim onlayn dərs şagird görmək prinsipini reallaşdırır. Bəli, asinxron tədrisin təşkil onlayn plan seçim şagird üçün sərbəst ola bilər. Doğrudur. Hər biri doğrudur. Yalnız nəyə götürəcəyik? 1-2-ni. Digərləri ilə uyğunluq təşkil etməyən variantı seçin. Gəlin nəzər yetirmiş olaq. Ünsiyyət zamanı istifadə etdiyiniz sözə diqqət edin, bəli. Gözlənti düzgün müəyyən edilməlidir, bəli. Bir-birinə rəy vermənin qarşısını vaxtında al. Əksinə, onların bir-birinə rəy verməsini təmin etməliyik. Qarşısını almırıq. Gözləmə düşünmə vaxtı var. Müvafiq davamlı şəkildə rəyin verilməsi, bəli. Cədvələ sizdən doğru uyğunluğu müəyyən etməliyir. Definisiyal təlim fasilitator rolunu oynamalıdır. Vygotsky. Fasilitator nə idi? Bələdçi. Vygotsky dedi, sosial təlimdə doğrudur. Sən çox yaxşı uşaqsan kimi ifadələri tez-tez ifadə uşaqların öyrənmə prosesinə mənfi təsir göstərə bilər. O düşüncə tərzində idi. Bəli, həqiqətən də bu rey. Biz bilirdik ki, düşüncə tərzinə görə şagird var, ruhdan düşmüş olacaq. İnkişafa qapalı olacaq şagird var. Əksinə, ruhdan düşməyən şagird olur. Bu da inkişafa açıqdır. Uşağın məntiqi inkişaf etməsi onların öyrənməsi üçün tədqiqatçı rolu Piaget dedi ki, şagird özü öyrənəndə öyrənmə daha yaxşı baş verir. Müxtəlif öyrənmə tərzinə malik olduğu üçün onlar müxtəlif fəaliyyətlərə cəlb olunmalıdır. Əlbəttə çox növlü intellekt nəzəriyyəsindədir. Hamısı doğrudur. O halda da 1-2. Verilən tapşırıqlara məsuliyyətli yanaşır, düzgün vaxtında icra edir. Çünki bilir ki, dövlət standartlarına uyğun bilikləri yerləmək onun vəzifəsidir. Müəllimlər bəzən bu test tapşırığında səhv edirlər. Vəzifə nə var? Vəzifədə məsuliyyət var. Şagird də düşünür ki, əgər mən bunu icra etməsəm, dövlət standartlarına uyğun yerləmə onun vəzifəsidir. Əks halda onu cəza gözləmiş olur. Deyir, tapşırıqlara məsuliyyətlə yanaşır. Düzgün və vaxtında icra edir. Çünki bilir ki, dövlət təhsil standartına uyğun biliklərə yerlənmək onun vəzifəsidir. Vəzifəyə görə məsuliyyətə cəlb olunma var, hüquqa görə yoxdur. Burada da artıq onda itaət cəza olacaq. Niyə əks halda onu cəza gözləmiş olur bilir ki? Vəzifəni də mütləq şəkildə icra etməliyik. Operant şərtlənmə nəzəriyyəsinə görə, akademik nailiyyətlərinə görə töhmətin verilməsi. Ümumiyyətlə, şagirdə artıq töhmət verilib. Töhmətin verilməsi nə ilə nəticələnir? Sözsüz ki, müəyyən qədər əvvəllər güzəştə gedilib və sonda bu şagirdlərdə davranış pozuntusu ilə bağlı töhmət verilib. Ona görə o negativ cəzada məhrum edilib artıq. Töhmətdir. Müəllim dərs zamanı Azərbaycanın üzv olduğu beynəlxalq təşkilatlar və QHT-lər haqqında məlumat verir. Qoşulmama hərəkatı haqqında deyir. Qoşulmama hərəkatında sədrlik dövründə prezidentin əldə etdiyi uğurlar və uğurların ölkəmizin beynəlxalq nüfuzunun artmasındakı rolu barədə danışmır. Mövzunu keçir. Artıq onun nüfuzunun artması ilə bağlı rolundan danışmayıbsa, həyatı əhəmiyyətini izah etməyib. Həyatı əhəmiyyətini izah edilməməsi də pedagoji prosesin tamlığında tərbiyəçilikdədir. Digəri, 19 şagird bildirir ki, əkinciliklə məşğul olanlar üçün ərazidəki istilik və yağıntıların miqdarını bilmək vacibdir. Samir deyir ki, demək istəyirsiniz ki, riyazi və coğrafi bilikləri yüksək olmayan əkinçilər bol məhsul götürə bilməz. Nə etdi? Fikirə qarşı çıxıb, öz dediyi fikir üzərindən əsaslanmaya çalışdı. Ona görə də boş adam xətasıdır.
Rəy vermə əməkdaşlıq, biz bilirdik ki, rəyin verilməsi və əməkdaşlıq cütlərlə işləyir. Çünki orada qarşılıqlı və özünü qiymətlənmə var. Yoldaş qiymətlənməsində də sözsüz ki, rəy vermə bacarığı tələb edilir. C variantı. Müəllimlər, növbəti 20 sualın izahına nəzər saldıq. Hər hansı bir sual yarandığı təqdirdə rəy bölməsində qeyd edə bilərsiniz.